10 il keçir ayrılığımızdan, dağ boyda 10 il. Səndən gözəlləri unuduldu, məndən cavanları bitib tükəndi. Dön bir bax tarixə, nə Məcnun bu qədər tab gətirdi, nə Kərəm bu qədər dözdü. Güllə vuran etdilər sevənlərin ordusunu. Aşıqlərin ürəyinə sıxdılar ayrılığın amansız gülləsini. Çoxlu qan itirdiyindən yaşamadı yaralı əskərlər. Nə Məcnunu, nə Kərəmi, nə də Fərhadı qaldı. Yaram ağır olsa da bir mən qaldım sevənlərin ordusundan, bir mən. Qaldım qalmasına, amma səndən sonra həsrət qaldım hər şeyə. Həsrət qaldım gecələri hər kəs kimi vaxtında yatıb, sabahları hər kəs kimi vaxtında oyanmaya. Həsrət qaldım şənlənməyə, gülməyə, həsrətindən hər gün ölüb dirilərkən həsrət qaldım bir dəfəli ölməyə. Bəzən şübhə edirəm ürəyimin daş olmadığına ki, bu şəhərdə hər şey dəyişildi. Nə o köhnə binalar qaldı, nə o köhnə sevdalar. Nə təmənnasız yoldaşlıqlar, nə pulum işləmədiyi dostluqlar. İllər su kimi axıb getdi. Sən də daxil olmaqla hər şey dəyişildi. Və bir həqiqətdir ki, bu ilk gündəki kimi eşqinə sadiq heç dəyişməyən bir mən qaldım sevənlərin ordusunda. Bir mən qaldım, bir mən. Bəzən düşünürəm ki, nə zamansa səni unutmaq mümkün olacaqmı? Yox, olmaz, ola bilməz, olmayacaq, olmamalı da. Sənə aid olan könül sarayımda başqası qala biləcəkmi? Yox, qalmaz, qala bilməz, qalmayacaq, qalmamalı da. Dünən dərziyə getdim. Həsrətimdən bir pencək tikdirdim özümə. Xəyanətin kimi bu da yaraşmadı mənə, amma olsun. Kasıblar yaraşanı deyil, tapdığını geyər. Az qalanda namərd çörəyi yox, öz dərdini yeyər. Deyirlər başına divar uçub ölən şəhid sayılır. Sən gedən gün Çin səhv tutdu başıma. Mən şəhid sayılmadımı? Yəni sən getdin də mən ölmədimmi? Öldüm gülüm, öldüm. Qalan sadəcə arsız cismimdir. Sən gedən gün İki şey qalxdı ərşə, bir tüstüm, bir də ruhum. Nə dayanar bu həsrətə, nə dayanar? Hər nə mirətdirsə bu yazdığım, bu da dayanmadı, bu da bitdi. Yenə bir mən qaldım pəncəsində ayrılığın, bir mən qaldım sevənlərin ordusunda, bir mən.